Adətən sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gür yeri axıdar. İndi tərsin olub. Kötüyü qabağa veriblər. Görəsən, onları bu işə vadar eləyən nədir? Bəlkə demək istəyirlər ki, hələ yüngülümüz Abbasqulu bəydir. Sonrası lap ağır gələcək. Bəlkə mənə hörmət eləyirlər. Onu bu işə qoşan kimsə çox tədbirli adamdır. Bilir ki, Abbasqulu bəylə haqqı salamım var. Mən ona toxunmaram. O küçüğün kulağını kestim. Küçük nədə? Hansı küçük? Rasulun, Kərbəlayı, belə lazımdır. Başqalarına dərs olar. Qəmlo, axı sən bu adamları bizdən döndürəcəksən. Sana deməmişəm ki, belə işi məndən izinsiz eləmə. Kərbəlayı, valla sən onları tanımırsan. Balaca boş bıraxsan, başımıza çıxarlar. Biz ona o cür iş tapşırmışıq. Demişik yolu qoru, atıp çıxıb gəlib. Yaxşı, bəlkə Səməndəri öldürüb, əskərləri içəri bıraxıblar. Söz güləşdirmə. Yaxşı, Abbasqulu bəy gəlir. Nə tədbir görək? Kərbəlayı, icazə ver içində başına həkim. Hökumət adamı görəndə əllərim kişir Kərbəlayı. Kəs! Heç bilirsən nə danışırsan? Başına at tədib nədir? Abbasqulu bəy, sənin üçün naxırçı imam deyil. Abbasqulu bəyə çox da inanmı Kərbəlayı. Hökumət adamı deyib. Bolşevikdir, komünistlərin sağ əlidir. Elə bilirsən bizə ürəyi yanır, onun üçün durub bura gəlib? Ay hay, xeyr. İndi o, gördüyün Abbasqulu bəy deyil. Bax, bu Qurana and olsun Kərbəlayı. Bizim sirrimizi öyrənmək üçün gəlib. Ondan ne düşsün gözlemiyorlar. Kim olur olsun, dost ya düşmən, biz gerek öz ləyaqətimizi itirməyək. Salam aleyküm. Həmişə pis gündə bu kişi bizə kömək oldu.